Qarabağdakı separatçıların keçmiş iki rəhbəri oktyabrın 3-də Azərbaycan təhlükəsizlik orqanlarının əməkdaşları tərəfindən saxlanılan Arkadi Qukasyan və Baku Sakyan, eləcə də rejimin keçmiş parlament sədri David İşxanyan Bakıda məhkəmə qarşısına çıxarılıb. Sabahlı rayon məhkəməsi adları çəkilən 3 nəfərin barəsində təqdimatları təmin edib. Onların haqqında ilkin istintaq dövrü üçün 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Human Rights Watch İnsan Hüquqları Təşkilatının oktyabrın 5-də yaydığı bəyanatında deyilir ki, Azərbaycan və Ermənistan arasındakı danışıqlarda vasitəçilik edən hökumətlər Qarabağdan köçən ermənilərin evlərinə qayıtması hüququna hörmət etmək geri dönüşlər üçün çalışmalıdırlar. Strasburg'da keçirilən plenar iclasda Avropa Parlamentinin üzvləri Avropa İttifaqının Qarabağda son baş verənlərlə bağlı Azərbaycana qarşı sanksiyalar tətbiq etməyə, habelə əməkdaşlığın inkişafını nəzərdən keçirməyə çağıran hüquqi qüvvəyə malik olmayan qətnamə qəbul ediblər. Qətnamə həmçinin Avropanı Azərbaycan qazının idxalından asılılığı azaltmağa çağırır. Qətnamənin lehinə 491 deputat, əleyhinə 9 deputat səs verib, 36 deputat bir tərəf qalıb.